Samig. Bence mi? Bizim de cesaretler neresi getiririk. İlhamdaşı Fuat da dostumdur. Tanış olduğum aşağıdan. Mis yerler ha. Ama o maşın ölmedi, o maşın yaşayan maşındı. Mis yerler getirdi ha. Mis yerler getirdi. Bir gece özleyin dostlar. Koyma hemen de yorulayım. Siz de yorulayın. Ama neymasın ne oluyor? Sizin götürme oynadık da. Yine gelme da. Ayda. Tesadüfen oldu. Harik. Ay yaş. Ya ırkçılar seçmeyeyim istiyorlar. Ay yaş. Bir saatte buradan dönemiyorum sana. Maşını yığdır ha, yaxşı. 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 At özü, at özü, at özü. Onu basma. Vallahi bir görəydim. Daldalı verdi ha. Aa, üçüncü yine, üçüncü yine. Üçüncü. Hadi bunu. Burada ikinci yine. Kırmızı, kırmızı, kırmızı. Ha. Şimdi biri, şimdi... Yok, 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 yok. Ha, ha, babu. Sveti'ye gir. Hadi. Sveti'ye gir Fuat. Ha, hadi birinci yine. Ha, maşinler gir, kırmızı. Kırmızı da. Yaxşı sarı ile görür. Yaxşı, yaxşı, yaxşı. Kaşın oldu ha. Ha. Yoruldu ya. 4 dakika diye Fuat. 3 video diye. Ben niye planşetten bakıyorum? Ben buradan bakım kaldım. Veya Allah'ın bakım bana. Niye bize abone olmadılar? Niye bizim videolarımıza baktılar? Ha? Maydana buraya yol geçerdi ha Fuat. Mən də abunə ola bilmərəm də, mən də xarab olub abunə olur. Ha, bu axırıncı. Axırıncı da. Bilirəm mən ki, ən axırıncını götür, ən axırıncını götür. Gətə beşləşik mi?
Bax getsin də. Gəl çıx, çıx da yuda, çıx. Azot elə, azot elə çıx, azot elə çıx. Hı, çıx rəhdə. Yoruldum, Emma. Fuat, mən yoruldum. Söndürdü muska. Fuat, söndür muska. Fuat, söndür muskanı. Qalağına başım var ha. Aa, aşağı ilə də qabağını, yoxsa aşacaq. Biz Fuanla sənəm deyil qutarmışdıq, tezdən başladıq. Oyuna nəsə nangusuk oldu, tezdən başladıq. Ha, Fuan? Ha. Fuan, bilmədin nə idi o? Yox. Səncə nə ola bilərdi? Salam deyəm. Bir rüsa düşər, ha? Salam deyəm. Format eləmişəm axı mən. Ha? Yəqin dibində nəsə qalır. Sən dedim... Aşıcək, patladı. Bu misiya sona. Allah nəzir versin. Sağ ol, sağ ol. Ölən əvvəl olaram. Nəzir versin Allah. Gəl mini vaqona getir. Bu da bizim maşınımız. Zəqaz ələtdirdik. Vaqonla germini yanaşdıraq bir dəfə. Pontik deyədi, pontik. Vaqon pontikdi, pontik. Dala get, sıya yedə, sıya. Deyə bizim məhəlləyə get də, quyun yanı get də, Neymət Məlikçin yanı get. Arvad... Arvad elə bir ki... Cəbinə Fuanın üzünü göstərək. Bir, Fuanın üzünü göstərək. İki, üç, göstərək. Fuad, əllərimə ki. Ay, Fuad. Fuad. Ha? Əllərimə ki. Mış. Ala, saxla. Aa, ona girmə, ona girmə, buna girmə, de, buna girmə. Obsinə girə, obsi daha qəşəngdir. Ayda, bu biraz sətindir, amma... Bu biraz sətindir. Mən bunu elədim, tək. Fuad. Bas, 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 bas. Nişan, nişan. There's a war going on in the streets. It's the war on thirst. It's when the war on thirst. When the hell is it? Relax, man. We ain't there yet. See ya, right, boy. Of, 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 of. Nitro, Fuad Nitro yaz. Şişir ağzını dur. İçine çay yersen ha. İçine çay yedin. Ama şimdi. Onu bilirik de, özür öldürme. Polis düşdü dalva. Səsinə baxayım. Brrr, brrr, brrr. Fuad, mənə Fuad.
Al vah var, ev vah var. Vah nandır ha. Çok güzel şey. Elim gitti Gir, gir adamı tap. Gir zembili götür. Gir bak o zembili götür. Qoy maşına. Bu misiyada bir tane inəməlisən. Tez zembili apar da maşına. La, vur adamı, vur o adamı. Getdi, misiya alınmadı. Min polis maksı getirdim, min de, min ha. O şimdi ne mi? Qabağını qaldıram lan. Qaldım mı? Ne qabağını qaldı görək. Haya kafa kafaya girdi. Necə qalxmır ki? Girəni girək də. Dən qabağın, oy, yoxlandı. Qaşan gülün la. Gəl indi biraz zıma oynayım da. Sür oradan, sür oradan da. Misal, misal. Aa, vaxtlandı, vaxtlandı, sağlandı bu. Sağlandı bu. Gəlim oynayım, gəl. Yenidir mən oynayam. SC-yə bax. Nə? SC-yə bax. Nə bax? Oynayıram, oynayıram. Saxlatlar oynayıram. Saxlatın oynayırız. Bax, SC-yə basma da. Hə, gəl. Tut da tut. De tut. Buradan. Mənim üzümü seçə bilərsən. Mənim üzümü seçə bilərsən. Bir geç çıxsın. Bence. Ne oldu? Ne oldu? Orada boyu var ki. Ne oldu? Minda. Peki minda sen.